Dəyərli dostlar, xoş gördük sizləri. Bu gün Prospekt və Parka çox yaxın məsafədə yerləşən, satışda hal-hazırda ikinci bir alternativi olmayan kupçalı bir evi satışa çıxardırıq. Tam təmirli bir evdir. Gəlin, başlayaq sağdan bir-bir tanış olmağa. Sağda evin yataq otağıdır. Tam təmirli, təmirdən sonra yaşayış olmayıb. Ən əsası kupçalıdır. Giriş qapısıdır qarşıda gördüyünüz. Demek ki, giriş kapısından eve daxil olduqda dəhliz, sağda yataq otağı ile tanış olduq. Burada evin qonaq otağıdır, uzun illerin tikilisidir. Hal-hazırda restorasiya ve bərpa işleri aparılıb ve yeniden satışa çıxarılıb. Kupçalı, iki otaqlı, qiymet 35 min manat. Hal-hazırda 35 min manata bizə kupçalı, iki otaqlı ev təklifi yoxdur. Evlə tanış olduq, qaz, su, işıq, bütün kommunallar ərazidə daimidir. Dəyərli dostlar, siz də alışında, satışında evlərinizin, mülklərinizin bizimlə əlaqə saxlayın. Bizi seçim etdiyiniz an artıq 1-0 öndəsiz. Evin həyəti ilə də tanış olduq, 35 min manat, Xırdalan şəhəri, kupçalı evdir. Ev bundan ibarətdir. Sağ olun, salamat qalın.